Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən ölkəmizin suveren ərazilərində Ermənistan ilə sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında qurulan sərhəd buraxılış məntəqəsində bayrağımız ucaldılıb. Oxu az xəbər verir ki, artıq sözü gedən ərazidə Azərbaycan bayrağı dalğalanır. Qeyd edək ki, bunu əks etdirən fotolar sosial şəbəkədə yayılıb.